Mümkün deyil, ayrılmaq mümkün deyil. Bir əlim rulda, bir əlimdə bu sizin yanı qaldırmışam ki, oturacaq. Uşaqlar düşə bilsin, 3 tane uşaqdır. 2 metr qabağa sürməyimlə xətti qalıb. Mən sağ qalmışam. Xəstəxanada çox fikirləşirdik, oturur qardaşlarımız da, oturur hesablayırdıq. Bu necə oldu? Bu necə sağ çıxa bilər oğlum? Möcüzədir də sözün açığı. Nazim Ələkbərov 20 yanvar hadisələrinin canlı şahididir. 25 il keçməyinə baxmayaraq, həmin gün sürdüyü Zaporojye markalı maşınını bugünə qədər saxlayır. 20 yanvar faciəsini görsədən bir dənə nümunə əzilmiş maşın. O qədər maşınların, kamaz, avtobus, zil, yüngül maşınlar içəri bir dənə bu qalır. Hamısını apardılar, metallama verdilər. O dövrdə izi itirmək üçün onu eləyirdilər. Bu saatin əqrəbləri isə həmin gecədən dayanıb. Nazim bəy deyir ki, Kremlə Qarbaçova indiki Kommunist Partiyasına dəfələrlə məktub yazıb, özünə dəydiyi zərərin qarşılığını istəyib. Məqsədi isə başqa olub. Mənə 1 manatlıq çək göndərsinlər. Ya 10 qəpik pul göndərsinlər ki, bəli, bu qədər gücümüz buna çatır. O deməkdir ki, bəli, biz eləmişik bunu, təcavüz eləmişik, əzmişik sizi. Qorxumdan girə bilmirdim ora ki, belə adam vahimə basırdı. Bak, qapını açım, baxdım, yani mən bundan sağ çıkmam. İçərisində girəndən sonra başladım ağlamağa. Həm ağlayıram, həm gülürəm. Ağlayıram ona görə ki, xalqımızın başına bu oyunu getirdiler. Gülürəm ona görə ki, deməli, mən sağ qalmışım da. Deməli, mən yazdıqlarım, gördüklərim həqiqət idi. Elçi bəy maşında olubdu. Bir dəfə varmışım öz maşında. Təsadüfən, o da qardaşımla birlikdə bu yaxında yaşayırdı. O binada o yaşayırdı, Elçi bəy yaşayırdı. Geologlar binasıdır. Qardaşı orada yaşayırdı da gəlirdi. O dövrdə aldığı zədələrin izini hələ də bədənində daşıyır. Nazim bəy deyir ki, ömürlü ikinci qrup əlliyi var. Parpresin şüşələri hamısı girmiş sifətinə. Mövcüzə idi bir sözü. Onlar heç nə deyil. Bunun qabağında onlar heç nədir. Elə bir heç nə olmuyor. Nazim bəyin arzusu 20 yanvarda baş vermiş qətliamın təkcə Respublika daxilində yox, bütün dünyaya çatdırılmasıdır. Onun sözlərinə görə, bu günlərdə İstiqlal Muzeyindən gəlib maşının ölçülərini götürüblər. Tankın altında əzilmiş maşın indi muzeydə eksponat kimi qorunub saxlanacaq.